Ermənistanın keçmiş prezidenti Robert Koçaryan Girov ve zamili müqabilində azadlığa bırakılıb. Onu Azərbaycan separatçı bölgəsi Qondarma Dağlı Qarabağ rejiminin indiki ve keçmiş rəhbəri Baki Sakyanla Arkadi Qukasyan zamiliyə götürüblər. Onlar həmçinin 2000 dollara yaxın girov qoyublar. Qeyd edək ki, Koçaryan 2008-ci ildə ölkədəki konstitusion quruluşu devirməkdə ve korrupsiyada ittiham olunur.